İmam Həsən əleyhissalam ümumiyyətlə müminin xüsusiyyətlərini açıqlayır ki, mümin insanın hansı xüsusiyyəti var? Və hədisində qeyd edir, əslində müminlərin xüsusiyyətlərindən biri bundan ibarətdir ki, onlar ibadətlərində möhkəm olarlar, məsələn, əhdlərinə vəfalı olarlar, əhdə vəfalı olarlar, əmanətə xəyanət eləməzlər, çoxlu məsələləri qeyd edir. Amma bir kəlmədə deyir ki, müminin birinci xüsusiyyəti budur ki, ən azından 51 rəkət namaz qıla. Bunlar hamısı müstəhəb namazlardan biridir. İkincisi bundan ibarətdir ki, 14 rəkət namaz qılar, 34 rəkətdən müstəhəb namazlardan biridir. Və bildiyimiz kimi bizim boynumuzda olan gündəlik namazlardır ki, 2 rəkət sübh namazıdır, 4 rəkət günorta zöhr namazıdır, 4 rəkət əsr namazıdır, 3 rəkət şam namazı, 4 rəkət isə xiftan namazıdır ki, cəmi 17-dir. Hər bir müminin üzərinə düşən bir vəzifədir ki, müminlər gərək bu vəzifəni bacardıqları qədər yerinə yetirsinlər. Üçüncüsü, İmam Həsən Əsgəri əleyhissalam deyir ki, Aşura ziyarətnaməsini oxumaq. Doğrudan da, bəli, Aşura ziyarətnaməsini oxumaq, biz dəfələrlə mövzularda demişik ki, bir insanın qəlbində müşkül olar, bir insanın qəlbində çətinlik olar, ailəsində problem olar, maddi durumla qarşılaşar, mənəviyyat cəhətdən həyatında mənfi proseslər yaranar. Amma Aşura ziyarətnaməsini oxumaqla insanın qəlbi təmizlənər, insanın qəlbi rahatlıq tapar. Özü də çox böyük bir məsələdir. Ən nəhayət dördüncüsün İmam Həsən Əsgəri əleyhissalam deyir ki, sağ ələ üzüyü taxmaq, ruhi halında bildiyimiz kimi zəkat verən şəxs kimi olub, Həzrət Əli əleyhissalam olub, alnı möhrə qoymaq, torpağa qoymaq, səcdə eləmək, dua eləmək, namazda Bismillahirrahmanirrahim kəlməsini ucadan demək. Bildiyimiz kimi şəriətimizi oxuyanlarımız bilirlər ki, yəni birinci, ikinci rəkətdə sübh namazında, eyni zamanda axşam şam namazının birinci, ikinci rəkətləri, xiftən namazı da eyni qaydada. Birinci, ikinci rəkətləri səsli oxunur, biraz yəni ucadan oxunur. Deyir, müminin xüsusiyyətlərindən biri də budur ki, bunları ucadan oxuya, çünki bu bizim şəriətimizin qanunudur.